Araççılar da bilmelidirler ki onların iki seçimi var. Ya Azerbaycan bayrağı altında yaşayacaklar ya da ki çıkıp gidecekler. Biz separatçıların esas simalarından biri olan Serjuk Sarkisyan'ı, Robert Kaçeryan'ı, Seyran Ohanyan'ı iti kovan kimi kovmuşuz Qarabağ'da. İti kovan kimi kovmuşuz. Diz çöktürmüş onlara. Onlar 2. Qarabağ müharibəsi zamanı Qarabağ'a gelmişler. Bizimle vuruşmağa göğe gelmişler. Doğuşan kimi üçü de kaçtı bizim torpağımızdan. İndi hiçbiri burnu da soka bilmir. Ne han kendine, ne başka bir yere. Hal-hazırda özleri için gondarma adlar uyduran separatçılar, biri özünü prezident adlandırır, biri özünü nazir adlandırır, biri nemine parlament sədri adlandırır. Bu təlhəhlər toplusu nəhayət bilməlidir ki, bizim səbrimizlə oynamaq olmaz. Biz onlara dəfələrlə izah etməyə çalışmışıq müxtəlif yollarla. Müxtəlif yollarla. Ki bizim sözümüzlə onlar ya oturup duracaqlar, ya da ki oradan rədd olacaqlar. Və orada yaşayan onların faktiki olaraq girovuna, əsirinə çevrilmiş erməniləri də rahat buraxsınlar. Mən əminəm ki, Qarabağda hal-hazırda yaşayan erməni əhalisinin əksəriyyəti Azərbaycan vətəndaşlığını qəbul etməyə hazırdır. Sadəcə olaraq bu zəlilər, bu yırtıcı heyvanlar, separatçılar qoymurlar. Qoymurlar ki, bu insanlar rahat yaşasınlar. 30 il bunları girov kimi saxlayıblar. Ona göre benim mövqeyim bundan ibarətdir. Bunu herkes eşitsin. Həm Ermənistan rəhbərliyi, həm bugün onların arxasında dayanan qüvvələr bizim iradəmizə heç kim təsir edə bilməz. Biz bunu sübut eləmişik müharibə zamanı, müharibədən sonra. Lazım olarsa bir də sübut eləyərik istənilən formada.